Azersu Açıq Səhmdar Cəmiyyətinin sabiq sədri Qorxmaz Hüseynovun qızının əri, icra başçısının oğlu Turan Həsənzadə işdən çıxıb. Kanal 13 müsavat.com istinadən xəbər verir ki, bir müddət əvvəl lüks avtomobili ilə sərxoş vəziyyətdə qəza törətməsi ilə gündəmə gələn Turan Həsənzadə Ədliyyə Nazirliyindəki vəzifəsindən ayrılıb. Turan Həsənzadə ilə rəhbərlik arasında narazılıq yaşandığı bildirilir. Generalla arasında yaranan mübahisədən sonra onun işdən çıxarılması qərarlaşdırılıb. Lakin Həsənzadə özü ərizə yazaraq işdən çıxıb. Xatırladaq ki, martın 19-da gecə saat 1 radələrində qəza baş vermişdi. Turan Həsənzadə idarə etdiyi 90 AA575 dövlət nömrə nişanlı lüks avtomobili ilə Port Bakunun qarşısında park vəziyyətində olan iki avtomobili vurmuşdu. Qeyd edək ki, Turan Həsənzadə Ədliyyə Nazirliyində ekspertiza mərkəzində rəhbər vəzifələrdən birini tuturdu. Onun atası Pirallahı rayonunun icra hakimiyyətinin başçısı Vasif İmanovdur.